Gəlinin məclisidir, bombaşı meymaralı da var. Salih hesabı bilinmir, minəfən qonarı da var. Gəlinin məclisidir, bombaşı meymaralı da var. Salih hesabı bilinmir, minəfən qonar da var. Salih hesabı bilinmir, minəfən qonar da var. Elə təsbir eləsən, elə də sözü ilə hazıram. Belə istəsən də zəlzələ də sözü ilə hazıram. Sözü qoy bir qırağa, belə də sözü ilə hazıram. Qardaşımın üstündə tapanca da var, bıçaq da var. Belə qardaşımda avtomat da var, bıçaq da var. Ma bu gün yaratmış ol yaxşısına. Bir dənə alqış edən bomba keçə bu keftama. Həsi toy eləyibdi, toyda verməyibdi araq. Həsi var toy eləyir, viski də var, araq da var. Həsi var toy eləyir, viski də var, araq da var. Balta pıçaq söhbətini lazım olsa bir gedər. Lazım olsa bizdə laf tangımız dar ayaqda var. Güləgün istəyirsə tangımız dar ayaqda var. Bunlar antiqə gəlib keşlədə məşəl eləyib. Rəşad İsan Məcindən arzusunu ilə eləyib. Alqışlıq. O həzi elə eləyib, qıbrı həzi belə eləyib. Bərdəşim düşdüm, yatan da var, oyan da var. Sən oğlum qaqaşım, yatan da var. Həci var şeytanın hökmü ilə müvafiq yaşayır. Həcilər var ki, İrandan qara saqqız daşıyır. Həci var lonkada saqqalını qaşı onunla qaşıyır. Harada haq varsa sən başıma dönümlə haq da var. Harada haq varsa sən yavrum ki, balaqdadır hər sözümüz, söhbətimiz. Həm ideya buyurur, həm də bizim şəriyyətimiz. Anamız ismətimizdür, atamız qeyrətimiz. Başımız başdı bizim, hizam da var, papar da var. Başımız başdı bizim, hizam da var, papar da var. Belə də xoşlanırım, meyxanada saylığı mən. Rəqibə ömrü boyu göstərədən taylığı mən. Təzə oxuyanlara qoy, eyliyim daydaylığı mən. Qoy təzə oxuyanlara, eyliyim daydaylığı mən. Maşallah gönçədə odaq da var, dökül yanaq da var. Maşallah gönçədə odaq da var, dökül yanaq da var. Yaxşılar yaxşı gəlib, hamı bilibdür həyata. Bilməyə çatdıraram öz məlumata. Ehtiyacın olmayacaqsan, sağa avtomata. Nə qədər həcsə olur, ortada var, qabarda var. Nə qədər həcsə olur, ortada var, qabarda var. Dolusu bərində kol sərablanan bulaq da var. Yenə də xırdalıyır bu İslam-ı şəriyyətini. Qızıl yatağına bənzədirdi vüqar sənətini. Hamı bir yerdə vətənlə etmədi xidmətini. O qızıl yataqlarından vüqar Qarabağda var. O qızıl yataqlarından vüqar Qarabağda var. Qara qızıl istəsən bu yanda Qaradağda var. Qara qızıl istəsən bu yanda Qaradağda var. Meyxanaya başlamağa, biraz da çaydan içib boğazmasını yaşlamağa. Qoymarıq yaxşıların dalıca biri quşlamağa. O kesin ağzına razmerində bir qapar da var. O kesin ağzına razmerində. Deyirik həqiqəti, biz demərik əfsanə. Yaxşı şairlərə qalmaz heç kimsə biganə. Nə istəmirsə ilahi bəxş edib insana. Nə ehtiyazdır ilahi bəxş edib insana. Bax ginam öz və əldə qol da baş da qular da var. Bax ginam öz və əldə qol da baş da qular da var. Demirəm mən sənə məcbur deyinəm meyxananı. Gəl çəhargah deyinəm şür deyinəm meyxananı. Həciyə hörmət elə dur deyinəm meyxananı. Yox oturmaq istəsən o seləməyə qucaq da var. Yox oturmaq istəsən o seləməyə qucaq da var. Deyəsən Mehdi ağa cəlb olunub diqqəti və. Deyəsən Mehdi ağa cəlb olunub diqqəti və. Belə də hörməti çatmaz sənin hörməti və. Ay Mehdi mən gələrəm sənin yuboy söhbəti və. Belə də məndə maşında axtamaq daraq da var. Belə də məndə maşında belə daraq da var. Mən yalan sözlərlə sınan qəlbi ovutmaram. Alqış olduqda bu cür meyxananı soyutmaram. Mən Mir İbrahim Xəlil.
Qazan qardaşımı unutmaram Çeşlədə Seyid Kamran ağan adına ocaq da var Çeşlədə Seyid Kamran ağan adına ocaq da var Səşəyin di diqqətini Başa düşdüm eylədün sən avtomat söhbətini Darağa qaldı dazam tutar yoxdur tutar da var Darağa qaldı dazam tutar yoxdur tutar da var Əzənim bu keşlədən əzək günü Dad günü Söz bilinarlarından qüssədən azad günüdür Ay əzik bir iki günə böyük qaqaşınan günüdür Lazım olsa gedərik bilək də var uçar da var Lazım olsa gedərik bilək də var uçar da var Eşki cürbəcür olur sevənlər eyni sevmiyir Oğul var ki böyüyün bu balı deyini sevmiyir Kim əlini sevmiyir hər kim Hüseyni sevmiyir Qanında calaq da var vicdanında yamaq da var Qanında calaq da var vicdanında yamaq da var Şükr edər gəlsə bəla başımıza Nə qədər hadisələr yazıldı yaddaşımıza Tanrı şaş rəhmət eyləsün bəli qardaşımıza Neçə illərdir bizim əsrəfimiz o halda var Neçə illərdir bizim əsrəfimiz o halda var İnsan insan orqanlarının hardan bilə düz yerini Bütün orqanların Allah de bilən öz yerini Allah taala yaradıb qaş yerini, göz yerini Tək 32 diş döyüldü altında damaq da var Tək 32 diş döyüldü altında damaq da var Nə qədər vardısa arzum ona istərəm satım Deməli Allah istəmiyib məni itim batım Demə ki meyxananı deyim çıxım gedim yatım Hələ axırda həcinə mbrat oynamaq da var Hələ axırda həcinə mbrat oynamaq da var Allah göstərməlidir bu gündə istədadını Yəni bu meyxananın bu keşlədə icadını Vəli yaşatdıracaq o öz əmsinin adını Birazdan görəcəyik ki bu vəli bayır bacarda var Birazdan görəcəyik ki bu vəli bayır bacarda var Biz bugün keşlədəyik meyxana meydanında yox Yaxşı oğlanların öz yerində ünvanında yox Əzinin başına dönüm səhərə qədər yanında yox Ürəyün istəsə saftırlıq və qayqanar da var Ürəyün istəsə saftırlıq və qayqanar da var Qardaşımız bu vəziyyətdə də meyxaniyə diqqət edir Şəfası gəl aparaq Kərbəlada İraqda var Şəfası gəl aparaq Kərbəlada İraqda var Allah xoşbaxt eləsin sənin baba vəzi Allah xoşbaxt eləsin